Bilirsiniz, biz nə qədər qəribə varlıq ki, cürət eləmirik təklikdə də oturaq, deyək, mən buyam. Özümüzə də bəhanə gətirir. Yox, filan oldu, filan oldu. O üzrlərin hamısını kənara qoy ki, görəcəksən onda özün özü. Özündə cürət tap, deyən, bax, mən buyam. Mən buyam, məndə bu xüsusiyyətlər var. Xəlvət bunun üçündür. Üzrlərin, bəhanələrin hamısını kənara qoy, özünü tanı. Allah məyər səndən nə istəyir? Günlər keçir, illər keçir. Tez elə ki, nə qədər özündən tanıdım, bir o qədər yaxşıdır. Kişi kimi özündən mühasibə apar. Öz əleyhüvə dəlil gətir, leyhüvə yox. Öz əleyhüvə dəlil gətir. Özündə cəsarət tap, özündən xəlvətdə dinən, ay namərd nəfs, sən bu sanmış, səndə bu var imiş. Sən nələr gizlətmisən içində, məndən nələr gizlətmisən, pünhan saxlamısan.